Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün Xırdalan şəhərində 7 nömrəli məktəbə, Af Parka yaxın belə bir gözəl 9 mərtəbəli yaşayışlı binanın 5-ci mərtəbəsində orijinal 2 otaqlı mənzilimiz çəkib təqdim edirəm. Mənzilin ümumi sahəsi 70 kvadrat metrdən ibarətdir. Mən hal-hazırda mənzilin giriş hissəsindəyim. Giriş hissə mətbəx və hamam tualet isti poldur. Buyurun, geniş belə bir giriş hissəsi var. Girişdə sağda qonaq otağıdır. Kifayət qədər gözəl və geniş belə bir qonaq otağı var. Qonaq otağı girişdə solda divara TV stent yığılıb. Buyurun, baxın. Belə bir səliqəli və zövqlə təmir olunmuş qonaq otağıdır. Qonaq otağının baş hissəsindən balkona çıxış var. Böyük belə bir balkonu var. Buyurun, mən sizə çəkib təqdim edim. Belə bir böyük balkonu var. Kombini xətləri çəkilib, sistem tam hazır vəziyyətdədir. Bina yaşayışlı binadır. Binada sürətli lift, qaz, su, işıq daimidir, internet xətti var. Yeri çox əla bir yerdir. Marşrut binanın qarşısından keçir. Məktəbə, bazara, bağçaya çox yaxın məsafədədir. Burada isə mənzilin yataq otağıdır. Yataq otağı da kifayət qədər geniş və işıqlıdır. Təmirdən sonra mənzildə yaşayış olmayıb. Burada isə mənzilin mətbəxidir. Mənzil orijinal 2 otaqlı mənzildir. Buyurun. Burası geniş və səliqəli mətbəxdir. Mətbəxində yeri isti poldur. Burada isə sağlıq yerdir. Bütün aksesuarlar quraşdırılıb, tam hazır vəziyyətdədir. Duş kabinanın yeri nəzərdə saxlanılıb. Buyurun, baxın. Ümumi sahə 70 kvadratdır. İlkin qiymət 64.000 manat müəyyən edilib. Real alıcıya mənzilə baxdıqdan sonra endirim olunacaq. Hörmətli izləyicilər, sizin də satışda mənziliniz, mülkünüz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda satışına nail olarıq. Ətraflı məlumat almaq üçün kanala abunə olun, videolarımızı bəyənməyi unutmayın. Bizi izləməkdə davam edin. Sağ olun, təşəkkürlər.